Salam, mən bir qıssa müraciət etmək istəyirəm və az vaxtınızı aparacağım. Amma bu müraciətə çox vacib və Azərbaycanın namusunu tutan bir elandır. Çünki cəmaat bilmir ki, onu vəhşicəsi ilə aldadırlar. Bu informasiya Amerikanın nüfuzlu təşkilatdan gəlir, Milli Təhlükəsiz Orqandan CIA adlandıran. Hürmətli Süleyman Süleymanlı ilə əlaqə yarada bildik və bütün bizdə olan informasiyanı Azərbaycan dilli kanalları ilə çatdırarıq. CIA Ramil Safarovun həyatından və həbsdən, amma o həbsdən ki siz düşünürsünüz, yox, o biri həbsdən məlumat verdilər. Ramil Safarov indi Laçındadır, o Girovda saxlanılır, onun çəkisi indi 40-45 kilodur və onu iş güncələrə verirlər, ən azı həftədə 3-5 dəfə. O, həyat evində yox, heyvanlar üçün evdə saxlanılır. Və ayda ya da 2 ayda bir dəfə öz evinə zəng edir və çox qısa danışır, soruşur ki, bir şey lazımdır ya da nə problemlər var evdə. Özündən heç zat danışmır və informasiya vermir. Evdəkilər də elə fikirləşirlər ki, o Rusiyadadır və bir sekret vəzifədə işləyir. Amma bu onun üçün çox vacibdir ki, onun təhlükəsizlik olsun ermənilərin qıssasından. Bəs bu yazıq adamlar bilmirlər və biz bilmirdik ki, Ramil 2014-cü ildən Girovdadır. Onu samolyota mindirdilər ki, güya o Moskvaya uçur. Və elə o təyyarədən mülki geyinmiş adamların tapşırığı ilə onu təyyarədən çıxartdılar. Uçuşdan qabaq və oradan da düz Laçına aparıblar. O gündən də Ramil Girovdadır və Azərbaycan xalqı heç nə bilmir və bilməyəcəkdir ona görə ki, ondan hər şey çox gizli şəkildə edirlər. Ramil özü də bilmir ki, hardadır, amma onu çox diqqətlə izləyirlər düz Sputnik sistemindən. O indi yaşayır. CIA onu görürlər və materiallarını toplayırlar. Asala heç nə edə bilməz. Faktlar danışırlar öz-özlərinə. Hər şey çox gizli şəkildə edilir, necə ki indi ölkə gizli yolu ilə kənardan gələn adamlarla doldurulur və azərbaycanlıların pullarını o adamlar çoxsu kimlərdən ermənidirlər, uğrayıb yerlər. Elə də Ramilin taleyi Azərbaycan xalqına məlum deyil. Növbəti videoda mən o vaxt 2004-cü ildə Budapeştdə baş vermiş hadisələrdən danışacağım. Bəli, məsdərlən vətənlər, növbəti videoda 2004-cü ildə ki Ramil Səfərov necə həbs olundu, əslində necə ölüm işi baş verdi, Ramil Səfərov ermənini niyə öldürdü, türk qız kim idi? Bütün bunlar ikinci videoda, yəni bir qız üstə mi baş verdi? Bütün bunlar ikinci videoda Mübariz TV-də Süleyman Süleymanlı, mən Süleyman Süleymanlı sizlərə təqdim edəcəm, amma bu materialı, video materialı hər kəs açıqdır. Hər kəs götürüb paylaşa bilər ki, Ramil Səfərov həbsdə olduğu müddətdə əslində harda olubdu. Part 2, part 2 bir müddət sonra, bir neçə saat sonra efirdə olacaq ikinci hissə. Kanala abunə olun, bəyənin, paylaşın dəyərlənmətəndir. Sağ olun, Mübariz TV.